Salam, axşamınız xeyir gənclər. Gəncəm efirdədir. Xoş gün və səmimi salamlaşma dünyanı daha gözəl edə bilər. Bugün əhval-ruhiyyəniz necədir? Ümid edirəm, yaxşıdır. Əgər çayınızı, kofenizi hazırlamışsınızsa, əyləşin ekran qarşısına. Çünki biz başlayırıq. Bugünkü mövzumuz dünya salamlaşma günüdür. Bugün gənclər arasında ünsiyyət bacarığı demək olar ki, bir qədər zəifləyib. Bu da müəyyən əlaqələrin pozulmasına aqressiyaya qədər gətirib çıxardır. Bəs görəsən, gənclər arasında aqressivlik niyə artır? Ümumiyyətlə, mübahisəsiz müzakirə üçün nələrə diqqət etmək lazımdır? Bugün bu mövzu ətrafında müzakirələrimiz olacaq və qonaqlarımızla birlikdə bu suallar ətrafında müzakirələr edəcəyik. İndi isə keçid edək mövzu ilə bağlı sujetimizə, sonra qaldığımız yerdən davam edərik. Son vaxtlar edilən müşahidələrə əsasən gənclər arasında aqressiya özünü daha çox göstərir. Bəlkə də mübahisə, müzakirə vaxtı yaranır. Bəs mübahisəsiz müzakirə üçün nələrə diqqət etməliyik? Bax, bu mövzu ilə bağlı suallarımıza gənc müsahibimizlə birlikdə aydınlıq gətirəcəyik. Aqressivlik mən deyərdim ki, bir neçə amil ona təsir edə bilər, amma məncə günümüzdə aqressivlik azalıbdır əslində gənclər arasında. Nəyə görə? Çünki artıq gənclər məncə müzakirə etməyi, bir-birini dinləməyi bacarır və bu da gənclər arasındakı aqressiyanı xeyli azaldıb deyə bilərik. Bir neçə amil də bu ola bilər ki, sosial şəbəkəyə təsir edə bilər ki, gənclər artıq aqressivləşsin. Bunun üçün gənclər təşkilatlarında müxtəlif debatlar təşkil olunur. Bəs keçirilən debatlardan gənclər necə faydalanırlar? Debatda biz bir-birimizi dinləməyi və danışmağı bacarmalıyıq. Eyni şəkildə mövzuya iki tərəfdən, iki perspektivdən yanaşdıqda artıq həm mövzu ətrafında yetərincə bir fikrimiz olur, həm də ki, qarşımızdakı insanı anlamağı, dinləməyi bacarıq və bu da mübahisəsiz müzakirənin özü deməkdir. Münasibət anlayış göstərmək və başa düşürməkdir. Son dönəmlərdə insanların problem yaşadığı mövzu məhz budur. Birini anlamağın yolu empatiya qurmaq, onun duyğularını anlamaq, onu dinləməkdir. Duyğuların və düşüncələrin başa düşülməsi münasibəti irəliyə aparır. Əvvəllər insanlar arasında olan o isti münasibət hələ də qalıbmı? Başqa cür desək, cəmiyyətə aid olan isti münasibət indi niyə soyuqlaşır? Səbəbi haqda gəncimizin maraqlı cavabını aldıq, izləyək. Düşünmürəm ki, cəmiyyətə xas olan isti münasibətlər bu dəqiqə soyuqlaşır. Çünki gənclər arasında da biz də görə bilərik ki, gənclər sosial aktivitələrə qoşulurlar, sosial təşkilatlara qoşulmaqla hər kəs bir-birinlə artıq sosiallaşmağa başlayırlar. Və elə sosiallaşmanın da ən birinci mərkəzlərindən biri də Gəncədə yerləşən gənclər evidir ki, burada başqa-başqa təşkilatlar var ki, gənclərin hamısı bura gələrək bir-birlərlə ünsiyyətdə olurlar, daim şəkildə bir-birlərlə sosiallaşırlar və bu da gənclərin artıq soyuqlaşmasını yox, əksinə həmin münasibətlərin daha da möhkəmlənməsinə və sosiallaşmasına səbəb olur. Bunun səbəbi də dediyimiz kimi gənclərin bir-birindən daha çox vaxt keçirmələridir. Yaşıdlarından, istər həm yaşıdlarından, istərsə də daha böyük də ya da ki, kiçik yaşlarından bir-birlərinə ünsiyyətdə olmaqları həmin bu sosiallaşmaya gətirib çıxarır. Bəlkə də hər şey düşüncə tərzindən ibarətdir. Düşüncə inkişaf etdikcə, həyat haqqında məlumatlar artdıqca insanı xoşbəxt edən nüanslar da artır. Kiməsə və nəyəsə görə əhvalımızı pozmayaq. Hər zaman pasiv qalmağınız diləyi ilə. Bəli, indi isə istəyirəm qonaqlarımızı təqdim edeyim və mövzumuza başlayaq. İlk qonağımız İmamverdi Vəliyev Gəncə Maarif Evinin rəhbəri. Digər qonağımız isə Gəncə Dövlət Universitetinin tələbəsi Nəzrin Kazımova. Salam, xoş gəlmisiniz, xoş gördük sizi. İmamverdi müəllim, salamlaşma insanlar arasında isti münasibətin, xoş əhval-ruhiyyənin olduğunu göstərir. Ümumiyyətlə, sizin fikriniz mənə maraqlıdır ki, salam sizin üçün nə ifadə edir? İlk öncə salamın mənasını deyim. Salam bizim dildə tərcümədə mən sənə sülh və əmin-amanlıq arzulayıram. Yəni və belə bir deyim də var ki, yəni bu bizim bütün dahilərimiz də deyirlər ki, salamı vermək gözəl əməldir, amma salamı almaq vacibdir. Hətta düşmənin belə sənə salam versə, gələk onun salamını mütləqdir ki, ya o şəkildə və ya ondan üstün qaytarasan. Salam ümumiyyətlə insanlar arasında ünsiyyətin başlanğıcı, salam, yəni sözdə deyildiyi kimi, mən sənə sülh və əminəmanlıq arzulayıram, məndən sənə heç bir ziyan dəyməz. Yəni, bu hərfin mənası ilə belə gəlir. Və salamlaşma qaydaları da biraz fərqlidir insanlarda. Bir də görsən, insan salam verəndə, yəni, verilməlidir. Bir də görsən, biri yuxarıdan aşağı salam verir, biri əlin ucundan salam verir. Yəni, bu
bir insanın digərinin üstünlüyünü göstərir. Amma ən düzgün salamlaşma iş görüşməsidir. Düz və insan əlini sıxır. Yəni, məndən sənə ziyan gəlməz. Nəzrin xanım, ümumiyyətlə salam sizin üçün nə ifadə edir? İmamverdi müəllim qeyd elədi ki, düşmənin belə olsa salam mütləq verməlisən. Bəs sizin fikriniz necədir? Mənim fikrimcə, yəni salam insanlar arasında kommunikasiyadır, bir söhbətin başlanğıcıdır və yəni başqa bir insana salam verəndə ona öz hörmətindən qaynaqlanır. Yəni salamı da düzgün şəkildə verməliyik. Salam da yəni dünya ölkələrində müxtəlif formalarda salamlar var. Məsələn, Çində, Yaponiyada yəni insanlar bir-birinin qarşısında əyilərək salam verirlər. Hindistanda əlləri birləşdirərək salam verirlər və bu insanın başqa bir insana hörmətindən qaynaqlanır. Hətta Rusiyada fərqli şəkildə salam vermək üslubları var. İnsanlara xoş gün arzu edirəm, xoş əhval ruhi arzu edirəm, sülh və sağlamlıq arzu edirəm kimi ifadələrdən də istifadə olunur. Salamlaşma günü deyəndə də yəni salamlaşma günündə bir şəxsi tanıyıb tanımadığınızdan asılı olmayaraq ona salam verməlisiniz. Nəzrin xanım qeyd elədik ki, hazırda aqressivlik artıb və bu da, gənclər arasında daha çox rastlaşır bu problem. Ümumiyyətlə gənclər arasında bu soyuq münasibətin başlıca səbəbləri nələrdir sizin fikriniz? Aqressiya deyəndə, yəni bir şəxsin başqa bir şəxsə mənəvi və fiziki cəhətdən hücumudur. Yəni bu insanın özünə qarşı da bir aqressivlik ola bilər, komplekslərdən irəli gələ bilər və aqressiyanın gənclərdə bəzi səbəbi var. Ailə münasibətləri ola bilər. Ailə münasibətləri deyəndə də, yəni ailənin münasibətləri özü iki yerə bölünür. Bir ata-ana ilə övlad arasında olan problemlər, əgər düzgün münasibət qurmasalar, gələcəkdə yəni övladın aqressivliyinə gətirib çıxarda bilər. Dərslərlə bağlı, elmlə bağlı da problemlər ola bilər. Yəni imtahana hazırlaşarkən ya hər hansı bir dərsdən qabaq gənclərdə narahatçılıq yaranır. Bu da aqressiyaya gətirib çıxardır. İmamverdi bəy, ümumiyyətlə bax bu söhbətlərin nəticəsində aqressiya yaranır dedik biz. Bu aqressiv insanlara ümumiyyətcə doğru şəkildə necə yanaşmalıyıq? Qardaş, hər bir insan gəlir özündəki xəstəliyi necə deyərlər? Aqressiya da bir xəstəlikdir. Özündəkini bilə. Bu çox vaxt uşaqlıqdan gələn travmalardan olur. Çünki ailədə yansıyır, uşaqlıqdan gələn travma olur və onun hər hansı bir problemindən problemli olan bir vaxtı olur. Qarşı tərəfdə onu duymur. Onun toxunan bir söz deyəndə o aqressiya ilə rastlaşır. Gələk insanlar insanlara diqqətli olsun. Qarşı tərəfindəki əgər görsə ki, keyfi yoxdurmu, yoxsa nəsə bu problemli göstərir, ona anlayışla yanaşsınlar. Nəinki onun üstünə getmək və onun daha da aqressiv olmasına səbəb çıxarmaq. Və ya insanların ən böyük problemlərindən biri də odur ki, məsələn, mən görürəm ki, qarşı tərəf aqressivləşir, bizdə el dilində buna cırnatmalar deyirlər. Və mən də öz onu qıcıqlandıran bir məsələni daha da qabarıq şəkildə onun üstünə gedirəm və artıq onun aqressiyası labüddür. Amma mən ona diqqətli olsam ki, bu mənim yaxın dostumdur, mən bunun bu hərəkəti desəm, bu sözü desəm və bununla ki, aqressiya səbəb olacağını bilirəm və onu anlayışla qarşılayıram və onun yerində müzakirəyə son qoymaqmı və ya onun qəbul etməkmi və ona anlayış göstərmək lazımdır. Nəzrin xanım, ümumiyyətlə gənclər bir-birini hansı mövzular ətrafında başa düşmür, daha çox problemlər nədən yaranır? Gənclərdə problem deyəndə, yəni aqressiya ya cəmiyyətə soyuq münasibət, birincisi, məncə, yəni müzakirə eləyəndə birinci diqqət eləməli tənqid sözlərinə istifadə eləməyək. Tənqid edəndə, yəni artıq mübahisə yarana bilər. Ailə münasibətləri düzgün olmalıdır və əgər ailə münasibəti düzgün olmasa, yəni keçmişdə belə bir psixoloqla belə bir söz işlədir ki, yəni hər şey ailədən başlayır və aqressiyada bir ailə ailədən başlayır və bu da bir yəni bir davranış formasıdır. Əgər yəni ailə uşağa düzgün münasibət göstərməsə, kiçik yaşlarında və gələcəkdə də bu başqa problemlərə səbəb ola bilər. Qeyd elədiniz ki, bu ailədən yaranır həqiqətən. Bəs ümumiyyətlə gənclər daha çox hansı mövzular ətrafında mübahisə edir? Mübahisə deyəndə düşünürəm ki, yəni bu müxtəlif mövzular ola bilər, həyatları haqqında ola bilər, ailəvi mövzular ola bilər, ya dərslərdə, məktəbdə olan mövzular ola bilər. Baxın, biz bu aqressiyadan danışırıq, hal-hazırda günümüzdə olan aqressiyalardır ki, bu reallıqdır. İmamverdi bəy, ümumiyyətcə, bax bu isti münasibət günümüzdə niyə soyuqlaşıb? Bilirsiniz, bunun bir çox səbəbi var. Çox təəssüflər olsun ki, bizdə bəzi şeylər artıq fəlakət həddinə gəlib çıxır. Adi futbol komandasını deyirəm, məsələn, mən onun şahidi olmuşam ki, iki ayrı kluba azarkeşlik eləyən iki qohum, iki dost, bir-birini o oyunlara görə, o komandaya görə bir-birindən düşmən olmaq səviyyəsinə gəlib çıxırlar. Həqiqətən mövzumuz maraqlı gedir, ancaq indi bizim fasiləmiz var. Keçid eləyək fasiləyə, sonra qaldığımız yerdən davam edərik.
Bəli, qaldığımız yerdən davam edirik. Nəzrin xanım, ümumiyyətlə günümüzdə sosial medianın aktiv istifadə edildiyi bir vaxtda deyə bilərikmi ki, bu telefonlarla daha çox məşğul olmaq elə bizim ünsiyyətimizə də təsir edir? Bəli, yəni təsir edir, çünki hər şeyi telefonlar vasitəsilə, bir düymə vasitəsilə edə bilirik və bu da canlı münasibətin, yəni canlı ünsiyyətin yaranmasına təsir edir. Hətta insanlar dostlarını belə telefondan tapırlar. Amma keçmişdə düşünürəm ki, belə deyildi. Yəni insanlar telefon olmadığı vaxtlarda bir teatra gedirdilər, müzeylərə gedirdilər, hər hansı bir yerlərə qatılırdılar və bir-birləri daha yaxşı ünsiyyət qura bilirdilər. Yeni insanlar tanıyırdı və sosiallaşırdılar. Amma indi hər şey telefonlarla olduğu üçün hətta kitabxanaya belə getməyə ehtiyac qalmır. Yəni kitabları belə telefondan oxuya bilirik və bu da ki, yəni insanlar arasında ünsiyyətin zəifləməsinə gətirib çıxardır. Həqiqətən də deyə bilərik ki, sosial media, ümumiyyətlə smartfonlar bizi gerçək dünyadan bir belə yayındırır, gerçək dünyadan yayındırır. İmamverdi müəllim, sizin fikriniz necədir bu söhbətə? Bilirsiniz xanım, mən bura fikrim fərqlidir. İnsanlarımızın teatra və ya muzeylərə getməməsinin səbəbi onların intellekt səviyyəsinin çox vaxt aşağı olmasıdır. Məsələn, televiziyada biz hansısa bir əsəri oxuyurduq, həmin əsərin tamaşaya qoyulduğunu deyəndə mütləq çalışırdı ki, həmin tamaşada iştirak edir. Çünki əsəri oxumaq bir, amma səhnədən əsəri baxmaq, məsələn, məşhur aktyorların dilindən həmin o monologları dinləmək ayrı insana bir həz verirdi. Smartfonlar deyəndə, smartfonlardan da yaxşı istifadə eləmək olar. Fərz eləyək ki, əvvəllər, məsələn, mənə bir məlumat lazım idisə, mən neçə saat ensiklopediyaları axtarıb onu tapırdımsa, İndi bir düymə vasitəsilə istədiyim məlumatı əldə edə bilirəm. Sadəcə olaraq fərqi ondadır ki, mən bayaq ensiklopediyalardan tapdığım məlumatlar real idi, necə deyərlər, təsdiqlənmiş məlumatlar olurdu və harda fakt kimi istifadə etmək olurdu. Amma indi internet Wikipediyasının çox təsirləri olsun ki, hamı müdaxilə eləyə bilir, oradan götürülən məlumatlar yəni o qədər də məqbul sayılmır. Onun üçün də internetdə tapdığımızı belə yenə kitablarla maraqlanırıq. Amma indi yaxşı smartfonların da çox gözəl xüsusiyyətləri var ki, biz bildiyimiz kimi məlumatlanırıq, bütün dünya əlimizdədir. Məsələn, biz bayaq alırdıq qazet, ən azı ən yaxşı halda dünən olmuş məlumatı bu qazetlərdən oxuyurduq. Amma indi internet xəbər saytları var ki, biz oradan xəbəri anındaca xəbərdar ola bilirik. Yəni informasiya blokadasından çıxmışıq və biz bütün dünya əlimizin içindədir. Yəni rahat bir şəkildə biz xəbərlərlə oxuyuruq, xəbərdar oluruq bütün dünyada baş verən proseslərdən. Bəli, hər bir şey müsbət və mənfi tərəfləri var. Gərək ki, bunun müsbət tərəflərindən doğru şəkildə faydalanaq. Bəli. Nəzrin xanım, ümumiyyətlə sizin ətrafınızdakı gənclər sosial mediaya maraqlıdır, yoxsa daha çox canlı ünsiyyətə üstünlük verirlər? Yəni ətrafımdakı gənclərin çox hissəsi sosial media maraqlıdır və yəni hər şeyi sosial media vasitəsilə etməyə çalışır. Təbii ki, müsbət cəhətləri ola bilər. Amma ki, məncə düşünürəm ki, yəni ən çox mənfi cəhətləri var. Bunlar da ki, yəni insanlar ünsiyyət qurmurlar. Yəni canlı ünsiyyət, canlı münasibət olmur. Yəni nə edirlərsə hamısını telefonlar vasitəsilə edirlər deyə kommunikasiya da yaranmır və bu da insanı sosiallaşmamağına gətirib çıxardır. Sizin özünüz necəsiz? Bəs belə üz-üzə dostluğun tərəfdarısınız, yoxsa sosial mediadan? Təbii ki, üz-üzə dostluğun tərəfdarıyam. Telefonlarla çox aram yoxdur, yəni çox sevmirəm telefonları. Çünki insanlardan düşünürəm ki, məni insanlardan uzaqlaşdırır, ya da ki, işlərimi etməyimi ləngidir. İmamverdi bəy, ümumiyyətlə, bax, bu gənclər arasında ortaq uzlaşma dilini sizcə necə tapmaq olar? Mən bir gənclərlə işləyən bir insan kimi bu suala cavab verirəm ki, ortaq uzlaşma məqsədini insan, adətən insan öz yaxını ilə dostluq eləyir. Necə ki, məşhur bir deyimdə deyildiyi kimi, Sədi Şirazinin Gülüstan əsərində deyir ki, hər quş öz cinsi ilə uçur. Qırqalar qırqalarla, güyərsinlər güyərsinlərlə. Elə də insan özünə məxsus, öz düşüncə tərzinə olan insanla yoldaşlıq eləsə, dostluq eləsə, düşünürəm ki, onların arasında çox vaxtı hadisələr baş verməz. Sadəcə olaraq, yenə dediyim kimi, insanlar çox vaxtı olur, və hər hansı bir nəyinsə tərəfdarı olur, olan azarkeşliyini eləyir və qarşı tərəfə rəqib kimi baxır. Və elə olanda qarşı tərəfin nümayəndəsi, qardaşı olsa belə ona heç bir güzəşt etmək istəmir. Onda bu mübahisələrə gətirib çıxarırsa. Nəzrin xanım, ümumiyyətlə siz ünsiyyət qurduqda, hər hansı bir münasibətə başladıqda daha çox həmin insanda hansı xarakterini, hansı xüsusiyyətlərini önəm verirsiniz? Xüsusiyyət deyəndə, yəni birinci insanın təbii ki, etikası düzgün olmalıdır, danışığına fikir verirəm. Ümumiyyətlə, Nəzrin xanım, siz dostluq qurarkən çətinlik çəkirsinizmi?
Yəni çox sosial insanam, çox çətini çəkmirəm, amma insanın təbii ki xüsusiyyətlərinə baxıram. Əgər mənim uyğun xüsusiyyətləri varsa, yəni bayaq dediyim kimi qeyri-etik davranışları varsa, təbii ki dostluq qurmamağa çalışıram. Bu insanlarla biraz çətinlik çəkirəm, çünki bir insanla yaxınlaşanda onun pis bir xüsusiyyəti görəndə məcbur ayrılmağa çalışıram və bu da bəzən mübahisələrə səbəb olur. Ümumiyyətlə biz bugün salamlaşmadan danışırıq. İnsanlar salam verməmə səbəblərindən biri də utanmaqdır. İnsan utandığından bəzən salam verə bilmir və qarşı tərəfdən bu yanlış anlaşıla bilir. Ümumiyyətlə sizdə belə reaksiyalar, belə formalar olubmu? Bəli, hətta təzə yaşanıbdır. Bir dostu mənə salam vermədiyi üçün ondan biraz mübahisə yaşamışdı. Amma özüm də yəni çox salam verə bilmirəm, utanıram. Hətta tanımadığım insanlara heç salam verə bilmirəm. Müəllimlərimdir, yaxın məndən böyük olan insanlara salam verərkən çox yəni utancaq şəkildə verirəm. İmamverdi bəy, bəs həmən bu utanmaq formasından qarşımızdakı insan qeyd etdim ki, bizi yanlış anlaya bilir. Bəs sonra həmən insan bizi yanlış anlamasın deyə biz ona necə bildirərik həqiqətən ki, biz utandığımızdan salam verməmişik? Adətən kiçiksənsə böyüyə mütləq salam verməlisən. Böyüyün yanından keçəndə salamlaşmalısan. O sənin bir vicdani borcundur. Olur da belə deyək, hər hansı bir tədbirdə, hər hansı bir qarşılaşmada nəzərdən qaçırıb salam vermirsənsə, o insanı görürsənsə, ona yaxınlaşıb demək olar ki, çox üzr istəyirəm. Mən nəzərimdən qaçdı, sizə salam verə bilmədim. Necəsiz? Ümumiyyətlə belə hallar olur, bəzən aqressiv oluruq və siz qeyd elədiyiniz kimi və yaxud da ki, diqqət etmirik həmin insana, salam vermirik. Ancaq qarşımızdakı insan da bunu fikir verir, ancaq bizim həmin vaxtı hansı düşüncədə olduğumuzu bilmədiyinə görə bir intriqa yaradır. Sabahsı gün o da bizə salam verir, bu hallarda münasibət soyur. Bəs belə hallarda biz nə etməliyik, özümüzü necə düzgün ifadə edə bilərik? Valla, heç nə, həmin insana yaxınlaşıb demək lazım ki, mən dünən üzrlü hesab elə, fikirli oldum, sənə salam verə bilmədim. Sonradan mənə çatdı ki, siz gördüm, problemim vardı və s. Əslində, açıq ünsiyyətdən qaçırıq. Bu da müəyyən bir problemlər yaradır. Belə deyə bilərik əslində. Bəli, ümumiyyətlə, açıq ünsiyyətdən qaçmaq lazım deyil. Nəzri xanım, ümumiyyətlə, sizin ətrafınızda bax, bu cür dostlarınız olanda onlara necə reaksiya verirsiniz? Yəni çox fa mübahisə yaranır, çünki salam verəndə yəni gözləyirsən ki, hər hansı bir kollektivin içində yolda keçərkən və ya hər hansı bir yerdə kiməsə salam verəndə gözləyirsən ki, cavab versin. Və yəni həmin şəxs cavab verməyəndə istərsən insanda inciklik yaranır və də üzr istəməsini gözləyirsən. İmamverdi bəy, ümumiyyətlə bu salam vermədə hər hansı bir insanlar səhərini xoş aça bilər məsəl üçün. Ancaq belə deyək, aqressiya ilə başlaya bilər öz gününə və yaxud bəzi problemlər var ki, yarana bilər. Ümumiyyətlə bir salamlaşmanın belə deyək, nə qədər insan həyatına təsiri var? Salamlaşmanın çox böyük təsiri var. Ümumiyyətlə, məşhur mahnıda deyildiyi kimi, bir xoş sözdən bütün aləm dəyişər, acı sözdən saçlarıma dən düşər. Yəni, Aşıq Ələsiyyə də deyir ki, can deməklə candan can əsi olmaz, məhəbbət artırar, mehriban eylər. Çor deməyin nəfi nədir dünyada? Abad könlü yıxar, pərişan eylər. Çalışmaq lazım ki, bir deyimlərdə deyim ki, gülüşün özü bir sədəqədir, xoş təbəssüm. Bir insana yaxınlaşıb ona bir kəmə bir xoş söz deyirsən, onun da əhvalı yaxşı olur və ondan sənə də sirayət eləyir və gününü elə bir xoş əhvalına başlayırsan. Onun üçün də yuxudan duranda sabahınız, bu sözlər, ümumiyyətlə salam vermək, evdən çıxanda, küçədə gördüyün qonşuna bir xoş söz demək, ona bir xoş təsir bağışlamaq, mən düşünürəm ki, həm özünə belə, ondan çox sənin özünə xeyirdir. Çünki müsbət enerjidir, ondan sənə ötürülür və müsbət enerjilə də işinə davam edirsən. Əslində, İmam Verdi müəllim, hazırda gənclər bu münasibət qurmaqda bir qədər çətinlik çəkirlər. Ümumiyyətlə, gənclər münasibətin düzgün qurması üçün nələrə diqqət etməlidir? Gənclər münasibətin düzgün qurulması üçün birinci özlərinə diqqət eləməlidirlər. Bir də qarşı tərəfdəkinə empatisiyyə ilə yanaşmalıdırlar. Yəni, ən azından görsən ki, bu insan sənin düşüncə tərzinə deyil. Yəni, ona gülərəkdən, gülümsəyərəkdən ümumiyyətlə çalışmaq lazımdır ki, yəni onunla ünsiyyətdə olmasınlar. Çünki bilirəm ki, bu münasibətin axırı mübahisə gəlib çıxacaq. Ümumiyyətlə, baxın, salam verməyən və salam almayan insanlar var. Bunlar sizə hansı tip xarakterə sahibdirlər? Valla, salam verməyib, salam almayan insanlar, mən düşünürəm ki, eqoist tipinə sahib olan insanlardırlar ki, onlar özlərini başqa kəs sevmirlər. Ümumiyyətlə, müasir gəncliyimizdə biz artıq reallıqlarla qarşılaşa bilərik ki, bu problemlər yoxdur. Nəzmin xanım, bəs ümumiyyətlə, sizin ətrafınızda heç olubmu ki, məsəl üçün, salam verməmə səbəbindən küs olasınız və yaxud aqressiya yaransın?
bir yaxın dostum var idi, onunla olubdu. Amma mən düşünürəm ki, yəni salam verməmək sadəcə yəni eqasilikdən irəli gəlmir. Eşitməyə də bilər, ya başqa bir xüsusiyyət problem də ola bilər ki, yəni səsinizi eşitməsin. Ona görə salam götürməyə bilər. Elə olanda da yaxınlaşıb demək lazım ki, mən sənə salam verdim. Nəzir xanım, ümumiyyətlə qeyd elədik ki, həqiqətən gənclər daha çox münasibət qurmaqda çətinlik çəkirlər. Onların həqiqətən gənclər fərqli-fərqli xarakterə fərqli-fərqli xarakterə sahibdir. Sizin fikrinizcə gənclər münasibət qurmaq üçün daha çox nələrə diqqət eləməlidir? Məncə gənclər, yəni bəzi gənclər çox asosialdırlar. Buna görə də yəni münasibət qura bilmirlər. Bir-birlərinin xüsusiyyətlərinə diqqət etməlidir və gənclərdə məncə dinləmə bacarığı olmalıdır. Qarşıdakı şəxs bəlkə də səhv də danışa bilər, amma sən onu dinləməlisən, yəni anlamağa çalışmalısan. Əgər olmasa, yəni heç bir problem olmaz, amma məncə yəni dinləmə bacarığı olmalıdır ki, siz münasibət qura biləsiniz başqa bir şəxsin. Nəzrin xanım, ümumiyyətcə siz səhvi özünüzdə görürsüz, hər hansı bir səhv etdikdə yoxsa qarşınızdakında? Yəni iki cürə də ola bilər. Qarşımdakı şəxsə də görə bilərəm. Özümdədir. Amma dinləmə bacarığı olsa, yəni bəlkə də qarşıdakı şəxs düz deyir. Yəni oradan da bilə bilərsiniz, bəlkə qarşıdakı düz deyir, bəlkə mən düz deyirəm. Yəni dinləməlisiniz ki, biləsiniz kim düz deyir, kim səhv deyir. Amma özümdə də görürəm, yəni çox vaxt günahı qarşıda da görə bilirəm. Nöqsan axtarmamaq şərti ilə dinləsəm, bəli. Amma yox, məsələn, mən dinləyirəm. Ümumiyyətlə, hər bir, təkcə bu dostluq deməm, hər bir şey elədir. Əgər mən bir kitab əlimə götürüb orada nöqsan axtarmaq xatirinə oxuyuramsa, və beynimə özümə də təqdim edirəm ki, bu kitab düzgün yazılmayıb. Və onun üçün nə qədər istəyirsiniz səhv taparam. Bax, münaqişə yarananda ümumiyyətlə gənclərimiz, hal-hazır ki gənclərimiz səbirsiz olurlar, münasibəti düzəltməyə çalışmırlar. Sizcə bunun səbəbi nədir? Bunun səbəbi həmin o insanın xasiyyətinə bağlıdır. Amma insan tək heç bir şeydir. Amma neçə nəfər birləşəndə olur qüdrətli bir yumruq. Əgər fikirləşəndə ki, bizim 5 barmağımızın birində bir baləcə bir yara olsa biz onu kəsib atmırıq ki, neynəməyə çalışırıq, onu sağaltmağa çalışırıq. Əgər o dostunu, yoldaşını, sirdaşını, özünün bədənin bir əzası kimi, bir üzvü kimi bilsə, onun heç vaxt kəsib atılmağına razı olmaz. Və çalışır ki, son ana qədər onu düzəlsin. Düzdür, qangirin verən vaxtı kəsirlər. Amma ona qədər onun hər bir vəzsinə çalışırsan ki, onu saxlayasın. Əslində, həqiqətən xarakter çox önəmli bir mövzudur. Məsələn, mənim də yaxın dostumdan xarakterlərimiz bəzi məqamlarda uyğunlaşa bilmir. Məsələn, qarşımdakı insan çox küsəyəndir, mən də küsəyən deyiləm. O mənim hər hansısa bir dediyim şey küsür. Ancaq mən bunu gözləyirəm ki, yəni bundan küsməməlidir bu. Elədiyi yanlışdır. O məndən üzr istəyir, üzr gözləyir daha doğrusu. Mən isə üzr istəmirəm, çünki mən bilirəm ki, məndə səhv yoxdur. Belə hallarda biz münasibətimizi necə düzgün qura bilərik? Hər iki tərəfdə bir-birindən uzaqlaşır. Baxın xanım, əgər o insan qarşındakı tərəf haqlı-haqsız küsürsə, bu onun bir qüsurudur. O qüsurunu onun qabağına qoyub, onun özünə izah etmək lazımdır ki, bu budur. Belə bir deyim də var ki, dünyada ən bədbəxt şəxslər dostları olmayanlardır. Onlardan daha bədbəxt şəxslər isə dostu olub onu itirənlərdir. Yəni, dost itirmək mahnında deyildi ki, ən ağırdan ağırdır. Sözün həqi mənasında bir dostu itirmək ən böyük faciədir. Mən bu faciənin acı nəticələrini yaşamışam. Yəni, dostun, əgər dostundakı bir qüsur varsa, əgər sən ona dost deyilsənsə, onunla mütləq oturub, onun öz səhvlərini ona yaxşı şəkildə, o başa düşəcək şəkildə izah etmək lazımdır. Yox, əgər ona israr edirsə, bir dəfə, iki dəfə, üçüncü də artıq o ayrılmaq labüddür, çünki o insan o özündəki qüsuru görmək istəmir. Həqiqətən dost itkisi deyə bilərəm ki, digər insanlara olan güvənsizliyimizi də formalaşdırır. Nəzrin xanım, ümumiyyətlə siz dostlarınız arasında hər hansısa bir münaqişə yaşadıqda daha çox fədakar tərəfsiz olursunuz, yoxsa qarşınızdakı insan? Daha çox qarşıdakı insan oluram. Yəni, bilsiniz necə, bir insan mənə qarşı bir səhv eləyəndə onu çox çətin şəkildə bağışlayıram. Çox cüzi bir səhv də ola bilərəm. Niyəsə çox, yəni, asan şəkildə bağışlaya bilmirəm. Və bu məndə, yəni, artıq başqa insanlara güvənə bilmirəm. Və dostlarım da, yəni, çox azdır, çox gec şəkildə tapıram. Mən düşünürəm ki, yəni, bu səbəbdəndir. Dostluğun ən böyük səbəblərindən biri başa düşmək, bağışlamağa bacarmaqdır. Əgər o baxır səhvə, bax, insan var səhv eləyir, onu bilərəkdən eləyir, insan var səhv eləyir, onu bilməyərəkdən eləyir. Bir də hər insanın xüsusiyyətinə görə dəyişir. Mənim elə bir hərəkəti, məsəl üçün, mənə bir neçə dostum var mənim. Məsəl üçün, bir dostum, eyni sözü bir dostum desə, mən gülər keçərəm. Eyni sözü biz bir yerdə dostluğumuzda, başqa bir dostum desə, mən düşünərəm. Eyni sözü, mənə başqa bir dostum var, o desə, ondan ayrılaram.
Çünkü ben artık dostlarımı bilirim. Bilirim ki bu söz değilse, bu söz xatirine deyir. Bu söz deyilsə zarafat xatirine deyir. Ama bir dostum var, onun dediği her bir söz bu düşünüb. Ve neçə vaxtı qərara gəlib, bu bunun öz sözüdür. Ya öz hərəkətidir. İmam Verdi müəllim, ümumiyyətlə hazırda gənclər arasında səbirsizlik də özünü göstərir ki, bu da münasibətə yansıyır. Ümumiyyətlə hazırda gənclər niyə səbirsizdir? Valla, gənclərin səbirsiz olmağının bir çox səbəbləri var. Məsələn, səbirsiz olurlar, universitetdə oxuyurlar və yaxşı oxumurlar. Özlərindən başqa da hamını günahkar görürlər, onun üçün olurlar səbirsiz. Və ya məsəl üçün, hansısa müəllim buna hansısa bir haqsızlıq edirsə, bu onun üstünde özünü yansıyır, olur səbirsiz. Veya hansı insanlar, hansı bir dostdan gözləntisi daha çox olur, ondan həmin o gözləntini görməyəndə olur ona karşı səbirsiz. Nəzrə xanım, ümumiyyətcə siz öz çevrənizdə münasibətlərinizi güclü qurduğunuzu hiss edirsiniz? Yəni, bəzi dostlarımla həqiqətən güclü qurduğumu hiss edirəm, amma bəziləri ilə arama münasibət, məsafə qoyuram. Bu da ki, yəni onların qeyri etik davranışlarına və ya bəzi xüsusiyyətlərindən irəli gəlir ki, bəlkə də mənə görə səhv ola bilər o xüsusiyyətlər, amma o insana görə düz ola bilər. Ona görə bəzi dostlarımdan arama məsafə qoyuram, amma bəzilərinə münasibətim yaxşıdır. Ümumiyyətlə, İmam Verdi bəyin də qeyd etdiyi kimi dostumuzu bədən hissələrimizin hər hansı biri kimi hesab etsək ondan ayrılmaq. Sizin ümumiyyətcə belə bir hesab etdiyiniz dostunuz var? Bəli, bir neçə belə dostum var, amma yəni deyirəm çox az şəkildədir. Çünki düşünürəm ki, bəziləri düzgün münasibət qura bilmir. Amma yəni İmam Verdi müəllimin də bayaq dediyi kimi qanqrel olsa kəsib atmaq lazımdır. Ümumiyyətlə Nəzrin xanım, dostluq sizin üçün dost sözü nə ifadə edir? Yəni dost mənim üçün hər şeydir. Əgər həqiqətən yaxşı müəlliməm həmişə deyirdi ki, bir dost var, bir də yoldaş var. Yoldaş odur ki, yəni bəzi şeylərini paylaşsın. Həqiqi dost deyəndə, amma yəni hər şeyini paylaşsın, bütün problemlərini paylaşsın. Amma yoldaş deyəndə, yəni cüzi problemlərini paylaşa bilərsən, bir yerdə oxuya bilərsiniz, bir yerə bir gedə bilərsiniz. Amma həqiqi dost məncə fərqli bir şeydir. Baxın, biz universitetdən qeyd etdik. Universitetdə gənclərimiz var ki, fərqli qruplaşmalar yaranır və bu qruplaşmalara bir şəxs olur ki, mütləq olur ki, hər hansı bir qrupda aid olmasın. Ümumiyyətcə, bu şəxs özünü mü tapa bilməyib, yoxsa özünü hər hansı bir qrupa aid mi edə bilməyib? Bunun səbəbi nədədir, İmam Verdi bəy? Yəqin özünün düşüncəsində olan bir insanı tapa bilməyib və ya məsəl üçün hansısa bir qruplaşmadan, yəni insan var ki, o xasiyyətlə deyir. İnsan var ki, hər hansı bir qruplaşmada olur. Yəni, mümkün deyil ki, o qruplaşmada olmasın. Ha doğru, ha yalan. Sadəcə bu insanın xüsusiyyəti odur. İnsan var ki, o qədər ehtiyatlıdır ki, hətta heç bir qruplaşmaya üzv olmur və onun arxasını düşünür, mən bunu belələsəm, belə olar, belə olar. O, həddin artıq fikirləşir və çox vaxt elə insanlar həmişə tək qalırlar. Çünki o özü o qədər, elə insan, əksər insan var ki, o qədər özü təmənnalıdır. Hamıdan təmənnə güdür və bununla yaxın olmaq istəyənlərdə belə həmin o təmənnəni axtarır. Bu mənəyə yaxın dedi. Yəqin mənim nəyimsə görə yox. Və evdən uşağı çox vaxtı düzgün tərbiyə eləmirlər. Artıq deyirlər ki, flancasla dostluq eləmə, o sənin nə bilim nəyinə görə dostluq edir, flancasla dostluq eləmə və ya məsələn belə bir şey var, deyirdilər ki, o vaxtı, şükür ki, bizə o söz deyilməyib, amma eşitmişəm, çox şahid olmuşam ki, sən universitetə gir, dostun çox olacaq, sən yaxşı işlərə gir, dostun çox olacaq. İnsan da uşaq vaxtından düşünür ki, deməli, mən haradasa, mənim nədənsə istifadə etmək istəyirlər. Ona görə də onlar heç bir dostları olmur və ya heç bir bayaq dediyim qruplaşma da olmur. Bəli, mövzumuzun bu yerində maraqlı davam edirik. Ancaq indi isə fasiləmiz var. Bugün Dünya Salamlaşma günündən danışırıq. Doğru münasibətlər, müsbət münasibətlər necə olmalıdır? Bax, bu mövzu ətrafında müzakirələr edirik. İndi isə fasiləmizə keçid edək, sonra isə qaldığımız yerdən davam edəcəyik. İmam Verdi müəllim, ümumiyyətlə bəzi gənclər var ki, ümumiyyətlə ünsiyyətdən, münasibətdən qaçınır. Sadəcə tək olmağı, tək tərəfli olmağı seçirlər. Çünki qorxurlar ki, hər hansısa bir münasibətim olsa, dostluq əlaqələrimi qursam və oradan zərbə alsam, yenə mən tək qalacağam. Ona görə də daha asan yolu seçirlər, tək qalmağı seçirlər. Ümumiyyətlə gənclər niyə sosiallaşmaqdan qaçınır? Mən düşünürəm ki, indiki gənclərin sosiallaşmaqdan qaçınmasının səbəblərindən biri də o, bayaq dediyimiz kimi, virtual aləmə qapanmağıdır. Çünki o virtual aləmdən öz tələbatını ödür. Onun üçün artıq ətraf aləm yox dərəcəsində gəlib çıxır. O da bir faciə gətirib çıxardı.
Əslində, həqiqətən virtual aləmə qapılırıq və tək qalırıq. Əslində, belə bir şeydir var ki, sosial mediadan, xüsusilə də bunu yeni dil öyrənmək məqsədindən eləyən gənclər var ki, sosial mediadan başqa ölkələrdən, başqa dövlətlərdən dostlar tapırlar, daha yaxşı münasibət qururlar və ətrafındakı insanlara önəmsəmir, belə deyək. O, elə bir niyyətlə olsa yaxşıdır. Çox vaxtı başqa niyyətlərlə o xarici bir vətəndaşla dostluq edirlər. Yəni, burada heç bir dil öyrənməkdən və ya söhbət gedə bilməz. Bir müddətdən sonra olan toruna düşə bilirlər. Yəni, o da çox acınacaqlı bir hallarda rastlaşa bilirlər ondan sonra. Çünki qarşı tərəfdəki bilmirsən kimdir, harada oturur, nə istəyir, sənə istədiyi nədir. O, ilk baxışdan sənə başqa cür görünə bilər. Amma bir müddətdən sonra əsl simasını görə bilərsən. Ümumiyyətlə, baxın, bəzi dostluqlar var ki, aqressiya ilə başlayır və sonluğu çox mükəmməl şəkildə dost olurlar, belə deyək. Ümumiyyətlə, təzə tanıdığımız bir insana necə yaxınlaşmaq lazımdır ki, anlayaq ki, o həqiqətən bizim dostumuz ola bilər? Valla, bu artıq o anlayışla olmur, deyir, çəkişməsən, bəkişməsən, belə bir atalar misaldır. Çox vaxtı hansısa bir məsələdən, müzakirədən sorundan söhbət edirsən və görürsən ki, elə bir insan deyilmiş. Bu, bizim həyatımızda da baş verir, gəncliyimizdə, cavanlığımızda. Əslində, bu daha çox məndə olur. İlk vaxtlar hər hansı bir insan haqqında mühakimələr yürüdürəm, sonra həqiqətən yanılıram həmin insana qarşı və daha deyilirəm. Ön yargı olur və ondan sonra da siz görürsən ki, səhv edibsən və ya o insan siz düşündüyünüz kimi döyülür. Bəli, biz bu ön yargı məsələsinə toxunacaq, ancaq indi isə surətimiz var. Keçid edək surətimizi izləyək, daha sonra isə qaldığımız yerdən davam edəcək. Nizami Gəncəvi, İmaməddin Nəsimi, Mirzə Fətəli Axundzadə, Hüseyin Cavid, Səməd Vurğun və sadalaya biləcəyimiz bir çox şair öz şeirləri ilə oxucularının ruhunda xoş izlər qoyub. Sözsüz ki, bu dərin mənalı şeirləri indi yaşadan gənclərimiz var. Bu gənclərdən biri də Həsən bəydir. Qoyma gələ saqiya zahidi meyxanəyə, dönməyə meyxanəmiz məscidi viranəyə. Urma girək zülfinə, eylə həzər, ey sənəm, oxşamasın şəkildə səbhəy səddanəyə. Şeir söyləmək istedad və xüsusi bacarıq tələb edir. Gəlin elə şeir haqqında bütün məlumatları öz üstadından öyrənək. Şeir dedikdə ümumiyyətlə, poeziya, xüsusən də şeir, insan həyatının, insan ruhunun dərinliklərinə sirayət edən bir yoldur. Yəni, biz bunu bir su kimi düşünə bilərik ki, cismimiz necə ki yanında su içərək sirab olar. Eləcə də ruhun mən deyərdim ki, sirab olması üçün yaxşı şeir, mənalı şeir, axıcı şeir mütləq şərtdir. Yəni şeir ilə yaşamayan insanlar və poeziyanı sevməyən insanlarda psixoloji hallara, psixoloji gərgintilərə daha çox rastlanılır ki, nəinki poeziya ilə içli çöllü olan insanlar. Və deyə bilərəm ki, bugünkü gündə Azərbaycanda şeiriyyat yüksək səviyyədədir. Şeir dünyası tamam fərqli dünyadır. Oxuyarkən onu ruhumuzda hiss etmək, yaşamaq lazımdır. Sevindirici halı ki, bugünkü gündə Azərbaycan gənci şeirə, poeziya bu qədər həvəslə, bu qədər profesionallıqla yanaşır. Çünki şeiriyyat və poeziya bizim milli mənəvi irsimizdir. Azərbaycan nizamiləri, fizuliləri, nəsimiləri və on cümlədən böyük şairləri barmaqla saymaqla qutarmaz. İstər klassik Azərbaycan ədəbiyyatı olsun, istər müasir Azərbaycan ədəbiyyatı olsun, dünyada öz sözünü demiş, xüsusən də şərqdə öz sözünü demiş böyük mütəfəkkirlərə sahib bir vətənimiz var və vətənin belə yaradıcı insanları var. Azərbaycan şeirləri hər zaman dünyanın hər yerində tanınıb və sevilib. Dünyanın hər bir yerində Nizamini, Füzulini, Nəsimini öyrənən qurumlar var, insanlar var. Hətta Romada Nizami Gəncəvinin heykəli belə, büstü belə qoyulub. Hətta onun açılışında Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev də iştirak etmişdi. Eləcə də şərqdə və qərbdə Nizami şunaslar, Füzuli şunaslar, Nəsimi şunaslar ta qədimdən bugünkü günə qədər onların şeirlərində olan sirləri, hikmətləri açırlar, açıqlayırlar, mənalara varırlar və hər dəfədə deyərdim ki, yeni bir məna çıxarılır. Hətta Füzulinin elə bir qəzəli var ki, oranın elə bir bəndi, elə bir misrası var ki, onun haqqında bugünə kimi 26-dan çox məna verilirdi və hamısı da fövqəl bəşər bir mənalardır.
Bəli, qaldığımız yerdən davam edirik. İmam verdi və ümumiyyətlə özgüvən məsələsində qalmışdıq. Bu özgüvənsizlik gənclərimizdə münasibətin qurulmasına böyük problem yarada bilər deyə bilərik. Bəli. Özgüvən hissi çox vaxt orta məktəbdən yaranır. Yəni məktəb vaxtından uşaqlardan aldığı travmalar, sivilaşlardan aldığı travmalar, biz bilirik də zəif əzmək adlı bir hadisələr baş verir orta məktəblərdə. Artıq özünü ifadə edə bilmir. Daim qalır, qalır, qalır. Ondan sonra asosiallaşır. Bunun üçün əgər elə insan varsa ətrafımızda mütləq onun psixoloq xidməti lazımdır. Və psixoloq onu özgüvənini bərpa etmək lazımdır. Amma həddindən artıq özgüvən də insanı başqa yollara gətirib çıxarır. Sən buna layiq, insan öz-özündəki bilir ki, mən kimi nəyə layiqəm, mən nəyə layiq deyiləm. Yəni özgüvən də qaydasında olmalıdır. Nə çox artıq, nə çox əksik. Həqiqətən İmamverdi müəllim doğru vurğuladınız. Hər şey balansda olsa yaxşıdır. Hı. Əslində virtual əlaqədən danışırdıq biraz əvvəl. Mən bu mövzuya toxunmaq istəyirəm ki, bəzən rəfiqələrimizlə gün ərzində sosial media üzərindən çox danışırıq, danışacaq çox sözümüz olur, müzakirələr edirik, ancaq canlı münasibətə gəldikdə bu soyuqlaşır. Bəs bu nədən irəli gəlir? Biz bütün söhbətimizi virtual əlaqə vasitəsindən bitiririkmi, yoxsa ümumiyyətlə virtual əlaqənin yaratdığı soyuqluqdurmu bu? Virtual aləmin yaratdığı bir soyuqluqdur, çünki artıq ona qapanırsınız. Ona görə o qədər qapanırsınız ki, artıq virtual aləm olmayanda o həzzi, o hissi ala bilmirsiniz. Ona görə də üzbəüz görüşəndə danışamırsınız, amma yarışanda neçə saat yazışa bilirsiniz. Nəzrə xanım, sizdə belə hallar baş veribmi ki, dostunuzu görüşə dəvət edəsiniz, ancaq Fidanın da qeyd etdiyi kimi bütün söhbətinizi virtual aləmdə danışıb, ancaq real həyata gələndə, görüşdükdə ancaq sakit gəzməyə başlayasınız? Bəli, yəni çox vaxt baş verir. Bunun səbəbi də mən düşünürəm ki, yəni insanlar o qədər virtual aləmdə yaşayırlar ki, o qədər WhatsApp-da məsələn telefonla mesajlaşma ilə, yəni hər şeyi həll etməyə çalışır və buna öyrəşirlər. Ona görə də yəni başqa bir yerə gedəndə danışacaq söz olmur. Deyir ki, danışmağa sözümüz yoxdur. İnsanlar yəni başlayırlar sakit durmaq. Hətta restorana belə gedəndə əllərində insanların telefon olur. Qabaqlarında çay belə soyulur, amma telefon eləcə qalır da, yəni telefonla məşğul olurlar. Düşünürəm ki, yəni bundan da qaynaqlanır. Telefonla danışanda mən həm telefonla danışıram, həm də yəni bir şeylərə baxıram. Zəng vasitəsilə danışanda, yəni yeni mövzular haqqında danışıram, amma gəlib kimləsə bir yerdə oturanda, bir çay içəndə heç bir şey danışa bilmirik. Ümumiyyətlə, Nəzrin xanım, bəs bu hallarda sizin münasibətinizin soyuqlaşmasına gətirib çıxardır? Yəni, çox vaxt gətirib çıxartmır, yəni çox, bəlkə də zəif təsir edə bilər. Çünki artıq öyrəşmişik, yəni qarşımdakı şəxslə, rəfiqələrim də öyrəşib ki, telefon vasitəsilə danışaq. Görüşəndə də ki, elə belə cüzi mövzulardan danışırıq, sadə mövzulardan danışırıq. Amma yəni, məncə heç təsir etmir, ya da etsə də çox az şəkildə təsir edə bilər. Əslində bu bizdə ümumiyyətlə məndə fərqlidir. Biz həm virtual əlaqədə bütün günü danışırıq, eyni zamanda ünsiyyətdə olanda da söhbətimiz bitmir. Əvvəlcə bu düşünürəm ki, güclü dostluğun qurulması ilə bağlı bir şeydir. Bundan əlavə olaraq İmam Bəydi və ümumiyyətcə qeyd etmək istəyərdim ki, bəzi saxta dostluqlar var ki, həqiqətən ürəyi təmiz olan insanlar, saf olan insanlar belə deyək, bunu anlaya bilmirlər və həmin o tələyə düşürlər. Ümumiyyətcə bax bu saxta dostluqları necə ayırd edə bilərik? Vallahi saxta dostluqları yenə deyim. Qarşı tərəfi analiz eləsən, onun dostluğunun saxta və ya əsl olmağını görəsən və qarşı tərəfi bircə qırıq əsəbləşdirəndə artıq onun içində nə varsa hamısını özə çıxardır. Nəzrin xanım, ümumiyyətlə dostlarımız arasında hər hansısa bir qısqanclıq kimi hallar gördükdə reaksiyamız necə olur? Mən yəni qısqanclıq çox sevmirəm. Yəni sənlə də dost ola bilərəm, başqa bir insanla da dost ola bilərəm. Bəzilər deyir ki, yəni sən yalnız da mənim yaxın dostumsan, amma düşünürəm ki, belə deyil də. Yəni başqa bir insanla da münasibətim ola bilər, onunla da yaxşı ola bilərəm. Bu zaman yəni bəzən çox hissənirəm. İmamverdi bəy, ümumiyyətlə baxın, bu düşüncə sizcə nə qədər sağlıqlıdır ki, bir insanla, iki insan məsələn dost olur, biri deyir ki, ancaq sən mənim dostum olarsan və həqiqətən də başqaları ilə münasibət qura bilmir. Bəs bunda səbəb nədir? Valla bunu artıq o hər bir kəsin xasiyyətindən asılıdır. Yəni o mən bir düşünürəm ki, normal bir şey deyil. Dostdursa, bayaq necə ola bilər? Mənim dostum hər hansı bir zərərli vərdişdə ola bir insanla dostluq edirsə, mən onu oradan çəkindirərəm ki, olmaz. Çünki bu adam zərərli vərdişin avlodəçisidir. Və ondan tərk etmək də istəmir və ya bu onun davam eləyir. Və bu davamlı, onunla dostluq eləmək səni və məni və biz dostları belə hamımızı fəlakətə sürükləyər.
Bəli, yəni çalışaq ki onunla dostluğu kəs. Ona mən onu niyə etməsini izah edirəm. Yoxsa mənim belə xoşuma gəlmirsən falan kəsən dostluq eləmək, o hər kəsin şəxsi həyatı var, hər kəsin şəxsi düşüncəsi var. Ümumiyyətlə biz Azərbaycan xalqı olaraq isti xalqıq, belə deyək, dostluqlara, münasibətlərimizə isti yanaşan bir xalqıq. Sizin fikrinizcə hal-hazırda günümüz gəncləri bu isti münasibəti davam etdirə bilirlər? Mən baxıram, etdirən də var. Gənclərin işləyən bir insan kimi deyirəm. Yəni bir növ, bizim ətrafımızda Gənc Maarif İctimai Birliyinin kifayət qədər könüllüsü var, ətrafımızda kifayət qədər gənclər var. Mən onlardan görürəm, onu isti münasibəti yaşadan da var. Amma isti münasibəti asosial olan da var. Yəni bu insanın hər birinin fərdi xüsusiyyətidir. Baxın, o asosial insanlara, asosial gənclərimizə ümumiyyətcə siz necə yardımlar göstərirsiniz? Biz onu çalışırıq ki, onları da dinləyək. Onların məsələn niyə belə olmasının səbəbini bilək. Amma çox vaxt elə insanlar, bir də görsən asosial bildiyin insan elə bir hadisələ, elə bir hərəkət edir ki, adam özü məhdə qalır və sevinirsən ki. Deməli, belə deyilmiş. Hər bir insanın içində bir ikinci bir məni var. Onu üzə çıxarmaq lazımdır. Çünki nə qədər qapalı durursan, əvvəl-axır onu da bir üzə vermək bir ehtiyacı yaranır. Nəzrin xanım, ümumiyyətlə sizin ətrafınızda asosial insanlar var mı? Siz həmin insanlarla münasibət qurmağa maraqlısınızmı? Münasibət qurmağa maraqlıyım və bəli, bir nəfər var idi. Universitetdə oxuyanda bizim xarici vətəndaş var idi. Qazaxıstanlı idi və onunla yəni çox özünə qapanıq idi. Heç kimlə münasibət qurmurdu. Amma bir müddət sonra artıq onunla yaxşı münasibət qurmağa başladı və gördük ki, yəni o da özünə qapanıq biri deyilmiş əslində. Daha yaxınlaşdıqca yəni onun yaxşı xüsusiyyətlərini də gördük və münasibətimiz daha da yaxşılaşdı. Ümumiyyətlə özünə qapanıq insanlar soyuqqanlı olduqları üçün belədir, yoxsa elə mühitə uyğunlaşmadıqları üçün? Mühitə uyğunlaşmadıqları üçün. Çünki onların, yenə deyirəm, aldıqları bir travmamı, aldıqları bir zərbəmi, haradasa gördükləri hansısa bir hadisəmi onların həyatlarında yansıyır. Yəni o çox vaxtı ürəyini açmaq istəmir, deyir, açaram, başıma problemlər gələr. Və siz bayaq dediyiniz kimi o sadəlöv insan olub, hamıya inanmaq istəmir. Çünki görür ki, gözünün qabanda insanlar var ki, inamının sayəsində hansı vəziyyətlərə gəlib çıxıblar və onları hamısını özünə yansıyır, amma həyat gözəldir və o düşünməlidir ki, bir nəfər aldadıbsa demək olmaz ki, hamı bunu aldada bilər. Bir nəfər onu hansısa bir nəyinsə aldatıcısı eləyibsə demək olmaz ki, hamı elədir. Sadəcə qarşı tərəfindəkini mütləq baxmalısan. Mütləqdir, yəni bunun heç bir yeri yoxdur, yəni hər insana dostluq etmək olmaz. Nəzrin xanım, siz qeyd elədiniz ki, xarici bir vətəndaş vardı universitetimizdə və mən o asosial olduğuna görə onunla münasibət qurdum. Ümumiyyətlə, bir münasibət qurmaq üçün, bir dostluq əlaqələrini yaratmaq üçün güvən əsas şərtlərdən biridir. Siz həmin insanın güvənini necə qazandınız? Güvən deyəndə, yəni onun bəzi problemləri var idi. Məsələn, dərslər barəsində ya dili başa düşmürdü, bu kimi problemlər var idi. Ona bu yönlərdə kömək etməyə çalışdım. Ondan sonra artıq yəni münasibətimiz daha da istiləşməyə başladı. Bir-birimizin nömrəsini aldıq və ya daha yaxın olduq. Və sonra mən ona bəzi sərbəst işlərdə, yəni bəzi kollekum vaxtı mən ona kömək etdim. Bundan sonra artıq sinifdəki uşaqlarla da yaxınlaşmağa başladı və yəni onun asosial biri olmadığını başa düşdü. İmam verdim, mən son olaraq gənclərə hansı tövsiyələrinizi vermək istəyərdiniz? Mən əgər icazə versəydiniz, Dahi Nizami Gəncəvinin öz oğluna verdiyi nəsihəti söyləmək istəyirəm. Leyli və Məcnunun əsərindəndir. Sən 14 yaşlım, hər elmə yetkin, gözündə əksi var iki aləmin. 7 yaşar oldun o zaman ki, sən açıldı gül kimi güləndə çəmən. İndiki çatmışdı yaşın 14-də, başın sərvi kimi durur göylərdə. Qəflətdə oynama, qeyrət vaxtıdır. İndi hünər vaxtı, şöhrət vaxtıdır. Ucalmaq istəsən bir kamala çat. Kamala ehtiram göstərir həyat. Uşaqkən əslini sorsalar bir az, ağac bar verəndə cinsi sorulmaz. Elə ki, böyüdüyün belədir qayda, atanın adından sənə nə fayda? Sən aslanlar kimi keç cəbhələrdən, yalnız hünərinin balası olsan, səadət kamalla yetişir başa, xalqa hörmət ilə. Ədəblə yaşa, başına əfsanə düşdüyü zaman Allah qorxusunu çıxarma yaddan, öz adına layiq işlər gör ki, sən axırda utanma xəcalətindən. Oğul, sözlərimə yaxşı qulaq as, ata nəsihəti faydasız olmaz. Bir elmi öyrənmək istədiyi desən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palancı olsa da insan,
yaxşıdır yarımçıq papaqçılıqdan. Məndən söyləməkdir səndən eşitmək. Bir insan əli boş gəzməsin gərək. Təşəkkür edirik. Bir gözəl şeylə söylədim. Ümid edirəm gənclərimiz də sizin bu misralarınız nəticəsində özlərinə doğru şəkildə yol tapar, doğru şəkildə münasibətlərini qurmağı bacarar. Nəzər xanım, bəs sizin gənclərimizə buradan son sözləriniz necə olardı? Yəni düşünürəm ki, sosial şəbəkələrdən biraz da olsa uzaqlaşmalıdırlar. Yəni canlı münasibət qurmağı bacarmalıdır, aqressivlikdən uzaqlaşmalıdırlar və yəni yollarını düzgün çizməlidirlər. Bu səbəb isə yəni bəzi qeyri-etik davranışları olan insanlarla da münasibət saxlamamalıdır və dostluqlarını düzgün seçməlidirlər. Təşəkkür edirik bugün gəlib bu söhbəti bizimlə burada müzakirə etdiyiniz üçün. Sağ olun. Sağ ol. Ümumiyyətlə, hər bir ölkənin özünə xas bir salamlaşması var. Salamlaşmalar fərqli olsa da nəticə eynidir. Əsas odur, ürəklərdəki sevgi əskilməsin. Mədəni və mənəvi dəyərlər daim gəplərdə istilik və səmimlik formalaşdırır. Daim güləriz və mehriban olmağınız diləyi ilə, əziz gənclər, sağ olun, salamat qalın.